təsisatımız bu il öz 20 illiyini qeyd etməyə hazırlaşır. Təsisat Ulu Öndər Heydər Əliyevin xeyir duası ilə yaradılmışdır. Bugün də Cənab Prezidentin çox böyük dəstəyi var bizim təsisata. Azərbaycan Respublikasında insan hüquqlarının qorunması sahəsində fəaliyyətimiz haqqında geniş məlumat verəcəyik parlamentə. Bu məruzədə 73 təklif öz əksini tapıbdır. Ümumilikdə həm daxildə, həm xaricdə fəaliyyətimiz barədə geniş məlumat veriləcəkdir.